Qüvvətli və zəif əsaslar. Qüvvətli və zəif turşular haqqında öyrənərkən aydınlaşdırmışdıq ki, turşular suda dissosiasiya edərkən hidrogen protonu və turşu qalığı əmələ gətirən birləşmələrdir. Həmçinin öyrənmişdik ki, dissosiasiya nəticəsində qiyməti 100% yaxınlaşan turşular daha qüvvətli sayılır. Zəif turşular üçün isə bu qiymət 1% yaxınlığında olur. Qüvvətli və zəif turşular haqqında yadınızdan çıxan nəsə varsa, bu mövzuda hazırlanmış videomuzu izləyə bilərsiniz. İndi isə biz güclü və zəif əsaslar haqqında öyrənəcəyik. Suda həll olan əsaslara qələvi deyilir. Onlar üçün pH-ın qiyməti 7-dən yuxarı olur. Belə məhlullarda qırmızı lakmus kağızı mavi rəng alır. Universal indikatorun məhlulu isə pH-ın aşağı qiymətlərində yaşıl, yuxarı qiymətlərində isə mavidən bənövşəyiyə qədər rənglər ala bilir. Bəs universal indikator istifadə etmədən əsasın qüvvətli və ya zəif olduğunu necə aydınlaşdıra bilərik? Turşularda olduğu kimi burada da prosesi bir nümunə üzərində izah edək. Gəlin natrium hidroksidin suda məhlulunu nəzərdən keçirək. Suda həll edildikdə natrium hidroksid natrium müsbət və OH mənfi ionlarına dissosiasiya edir. Bir müddət sonra natrium hidroksidin ionlarına tamamilə dissosiasiya etməsi onun niyə qüvvətli əsas hesab olunmasını da izah edir. Bu səbəbdən tənlikdə iki tərəfli oxlardan deyil, bir tərəfli oxdan istifadə olunub. Aydındır ki, alınan məhlulda hidroksid ionlarının qatılığı da yüksək olacaq. Qüvvətli əsas kimi baxa biləcəyimiz başqa nümunələr kalium hidroksid və kalsium hidroksiddir. Belə maddələrin suda məhlulunda universal indikator tünd bənövşəyi rəng alır və onların aşındırma qabiliyyəti olduqca yüksək olur. pH dəyəri baxımından belə maddələr pH şkalasının kənarına yaxın mövqe tuturlar. Qısası, zəif əsaslar suda ionlarına tam dissosiasiya etmir. Ammonium hidroksid belə əsaslara nümunə ola bilər. O, suda həll edildikdə tamamilə ionlarına ayrılmır. Proses tarazlığın yaranması ilə başa çatır. Zəif əsasların suda məhlulunda hidroksid ionlarının qatılığı olduqca aşağı olur. Belə maddələrin məhlullarında universal indikator yaşıl ya da açıq mavi rəngə boyanır. Onların eyni qatılıqdakı məhlulları qüvvətli əsaslarınkından daha az aşındırıcı olur. Onlar üçün pH şkalanın orta hissəsinə yaxın qiymətlər alır. Beləliklə, güclü əsaslar suda ionlarına tamamilə dissosiasiya edir. Onların məhlullarında hidroksid ionlarının qatılığı da yüksək olur. Buna qarşılıq olaraq zəif əsasların dissosiasiya dərəcəsi daha aşağı qiymətlər alır. Onların məhlullarında hidroksid ionlarının qatılığı da aşağı olur. Bu video müəllifin yazılı icazəsi əsasında Kimyafobiya ilə Mübarizə komandası tərəfindən tərcümə olunub. Mətni oxudu Coşqun Beydullayev.